Qabaqlar belə şey yoxdur. Mən məsəl üçün sənə danışıram 90-cı, 2000-ci illərdən də gördüyümdən də. Qabaqlar bilirsən bir belə quş saxlamırdılar. İndi mən elə içim mən özümə görsən nə qədər idi. Bir görədi öz 12 dən quş tutmaq. Çox qəşəng. Buna risk lazımdır, ürək lazımdır. Yəni buradan deyirəm ki, bu illəri Azərbaycan çempionatı Bakı döyərçinlərinə Əl-Xəzər TV-yə diqqət edin. Çox isti olacaq, çox çox isti olacaq. Çünki yəni elə burda o ona söz atır, bu buna acılayır, bu nə bilim, elə eləmir. Yəni bir yumruq olmalıq. Necə 44 günlük müharibədə hamımız bir olduq. Bəli. Onlar quş saxlayan da, saxlayır da, bilmir nə saxlayır. Geçsin yanına, desən ki, ha, desən iki dənə quş tutur, desən o bilməyəcək nə deyir. Hər şey hansıdır, maya hansıdır, yəni nə baş verir. Dedim, döydüm qapısını. Ya kişi də işitirləri zadı var, su verir. Heç xəbəri yox, deyir, düşüb bala. Hə. Dedi, bu da oğlum. Götdü, tutdu balanı, bir dənə də bal götürür mənim üçün. Bala. Onu quşlar sənə dedi, gəlirdilər. Həyətə də yəni səs saladılar. Sən gözləri dəhşət. Anladın, birinci qurt dərmanıdır, verdim. Ay, sağ ol. Təmiz su verirəm bir gün. Qurt dərmanı 24 saatda, 12 saat, 12 saat. Bu təmiz su, ondan sonra salmonella verir. O, bütün vitaminlər onun içindədir. Yəni, heç, onu verdim 2 gün, 3 gün. Təzədən yenə su, vitamin, yüzə iğnəyə hazırdırlar. Quşda saxlayacağız, həmişə var. Qapını döyəcəksən, deyəcək, Natiq, mənə bir özür quşa verəcək. Ay, sağ ol. Problem yoxdur. Natiqi deyən mənəm ama. Salam aleykum, hörmətli izləyicilər. Qanımıza xoş gəlmisiniz. Bugün Ağa Qardaş cəmiyyətinə gəlmişik, Maştağıya gəlmişik. İnşallah ki, Ağa Qardaş da Azərbaycan çempionatı baş görəsindən yarışının iştirakçısıdır. Yəni, digər iştirakçıların hamısını salamlayırıq. Ağa Qardaş da uğurlar arz oluyuruq. Buyur, Ağa Qardaş, sən də salamla. Salam Xəzər, xoş gəlmişsiniz. Xoş gördük, qardaş. Mən ilk növbədə şəhidlərimizə Allahdan rəhmət deyirəm. Amin. Valideynlərinə baş sağlığı verirəm. Səbir deyirəm. Qazilərimizə Allahdan can sağlığı. Səngərdə olan əskərlərimizi, zabitlərimizi salamlayıram. İnşallah sağ-salamat. Allah qorusun inşallah. Ailələrinə dönsünlər. İnşallah. Buradan qürbətdə olan bütün qardaşlarımızı salamlayıram. At çəkmirəm, yəni çoxdular. Hamını salamlayıram. Ağsaqqallarımızı salamlayıram. Rəhmətə gedənlərə Allah rəhmət eləsin. Bu sərvəti bizə çatdırıblar, biz də qorumalıyıq. Xoş gəlmişsiniz. Xoş gördük, qardaş. İnşallah ki, göyərçin saxlamalara başlamışıq. Göyərçin saxlamağa hələ bu həyətdə 2014-cü ildən saxlamışam, Xəzər. Yəni, bu həyətdə köçmüşəm. Ancaq belə, o bir səhətdə faiqli qalır orada, atamın idi. Orada elə iki dənə quşxana olub, atamın quşxanası, əmmin quşxanası. 87-ci ildən də belə də baxmışam. Yəni, qoyublar, məktəbə gedmişəm, qoymayıblar və belə də. Öz quşxanam orada 95-ci ildən olub. Yəni, 95-ci ildən özüm quşxanam olub. Və bilənlər də bilir, yaxşı quşxanam olubdur. Belə deyək, sənə göyərsin atadan gəlirdi, yəni atada saxlayıbdı, sizə oradan məsələm saxlamağa başlamışsa. Atamdan, əmimdən, Allah ölənlərinizi rəhmət etsin, hacağım olub, kənddə yaxşı quşbaz olub, yəni rəhmətə gedib, tanıyanlar tanıyır. Bunlardan olub, ancaq burada yox. Yəni burada sırf tutulma quşlardır. Dostlarım Allah canına sağ eləsin, deyirlər. Yəni, çoxsu tutulmadı. Yəni, 2014-dən o bir səhətdən götürmüşəm 5-6 dənə belə. Tutulmadı, gəliblər, düşüblər. Yəni, necə tutulmadı? Yəni, üzü ilə zarla yox. Üzü ilə gəldi, düşdü. İndi bugünkü gündə qlobal bir problemdir o da. Yəni, indi bizə gənclər baxır, təzə quşbaz saxlayanlar da. Elə eləyək ki, üzü ilə quş tutduyuq, zəng eləyək. Mütləq, mütləq. Azından özümüzə bir yaxın dost, bir... Əlbəttə ki, sirdə su. Ölənlərimizə rəhmət apararıq da. Zəng eləmək yaxşı şeydir.
özümüzə dost aparırıq, tanış aparırıq, ölənlərimizə rəhmət apararıq. O məsələn keçən il mən 45 dənə burdan quş qaçırtdım. Pis oldu hava. Yəni köhnə quşlarım da getdi, ayaqlandı üzü. 4 nəfər, 5 nəfər zəng elədi. 45 dənə sırf mənim burdan quşum getdi. Yəni uşaqlar məhəllədə futbol oynayırdılar, top gəldi, düşdü. Hə. 17 dənəsi qaldı gecəyə. Hə, ikisi gəldi səhər 15-i gəlmədi. Yəni indi deyəcəm ki, baba bu il gözləyirəm qənət versələr gələr. Ancaq ki ayaqlandı da nömrə. Zəng eləyən yoxdur. Ha, zəng eləyən yoxdur. Zəng eləyən yoxdur. Ha, indi canlar sağ olsun. Eləyən də elədilər 4-5 nəfər elədi. Yəni uzaq idi. Eləmək lazım. Mənə də eləmək lazımdır. Məsələn, ən azından məsələn elə moment olacaq ki, istəməyəsən quşu da deyəsən ki, məsələn sən ən azından məsəl sahibi bilir ki, quş hara gedib çıxıb da yəni. Yox, mən sırf ona görə taxıram ki, üzüyü bilim hara gedib. Yəni hər quşbazın indi bax burada da quş xanasında 3 dənə, 2 dənə istədiyi quş olur. Mən olsun ki 50 dənədir, 100 dənədir. İstədiyi quş olur. Ha. Onu da qaçırdanda eləm zəng eləyirlərsə, indi hörmətini olsa eləyirsən. Bir dostumuz var, yaxın dostumuz var. Bir ay bundan qabaq bir quş qaçırtdı. Biləcərdən. Ha. Gəldi düşdü Məştağa idi düşüb. Ha, zəng elədi mənə deyib Məştağa düşüb. Özü zəng eləyib mənə ki, burdadır. Yəni ki, o qaqaş da indi eşidər bizi. Ha. Dedim, ha, problem yoxdur indi. Yəni ki, zəng eləyərik, verər də burdan. Ha, ha. Məsələn, yığdım onu. Ha, dedi, ha, tutmuşam. Birinci tutmuşam. Axşam sənə zəng eləyəcəm. İşdəyəm, deyim, ha, yaxın. Axşam götürdü, zəng elədi mənə. Ha. Ha, dedi, bəs uca fırladır söhbət. Deyim, mən tutmamışam. Ha. Bəs dostum tutub verib, dostumun da qardaşı əskərliyidədir. Uca əskərləri sevdir də bu. Bəs kart ataq, 100 manat pul istəyir quşa. Deyirəm, qardaş, 100 manat quş istəyirsən, 100 manatı birincisi gəyib 3 kisə, 5 kisə dən alarıq. Ya bir oturarıq dostlarla, danışlarla. Ay, sağ ol. 100 manatı qazanmaq indiki vaxtı halva da öyrək. Ha. Hörmətli eləyəcək, sonra gəlib gedəcəksən, bir özünə dost qazanacaq. Bilmir, yox. Yəni, o kimin quşunu tutur? Ha. Dedi ki, 100 manat karta at, quşu verin. Dedim, yoxsa ol. Dedi, üzüyünü verə bilərəm sənə. Görə. Mən də qeyd edib istəyirdim ki, həmin vaxtı dostumun quşları xəstələnib. Hmm. İnanırsan, quşxanasının 80% öldü, qırıldı. Həmin vaxtı. Özə martda qaçırmışsan. Qardaş, sən bu quşu martda tutmuşsan. İyulda tutmamışsan ki, gələk sənə 100 manat verir. Sən bu quşu martda tutmuşsansa, sən haradan bilirsən bu? Nə olsun üzüyü var ayağında? Tüpədir. Mən bağlıqdan indi bağlığa görəcəksən sən orada. Hamısının ayağını üzüyü salmışam. Olan heç yarısı benim damdan yuxarı qalxmır. Özüm üçün saxlayıram da, yoxaçlıq edirəm. Yəni tutacaqsan, kes qənətini saxla. Qeyrib deyəcəkdim ona. Deyəcəkdim ki, bəs quş xəstədir, quşları xəstədir də, keçər quşları var. O ki, dedi mənə ki, üzüyü qaytara bilərəm. Hə. Yəni dedim, hələ saxla özün üçün. Ha, dedim, saxla. İndi yəqin ki, onun quşları qırılıb. Yəni, qardaş, burdan deyirəm sənə, istəyirsənsə gəl bura, bir yeşil quş yığım verim sənə. Apar saxla. Gör. Bəlkə gözün. Ha, bəyəm şeydir. Elə olmaz da zəng eləmişik. Bir bilirik də nə. Quş da bu elə bir şey cavab. Yəni bu bir parça bilir də qardaş. Hani bir parça pardı da bu. Bunda nə var ki? O gün mən də biri elə bir dənə bala qaçmışam. Mənə biri zəng gəlibdi. Bala xanımdan özə. Zəng gəlib mənə şey şeydi. Hazırdı. Bir ağbaş bala gəlir. İki ağbaş qırmızı ala dedi. Biz qırmızı dedi. Mən demək ki qırmızım var. Bir dənə uçan qırmızı var. Demək ki odur. Sonra dedi baladır. Demə bala dedim ağbaş dedi. Ha ağbaş baladır. Deyir ki, özü sual verir, promosiya sual verir ki, yaxşı quşdur, nətər quşdur bu? Dedim, yaxşı quş olsa yuvamda olardı. Dedim, damın arası ilə gəlib sənə, qalxmamış, bala idi, birinci şərəfə qalxmışdı. Ha, gəlib ki ona. Su görmüş, artıq sualla verir, nəyin balasıdır, nədir? Dedim, qaraş, sağ ol. Yox, burdan indi biz deyək, Allah axsaqqallarımızın yenidən canını sağlasın. Onlar, yəni, tanıyırıq, indi, yəni, kənddə də var, rəhmətə gedənlər də olub, qıraq kənddə, hamısı hələ bizim ağsaqqallarımız. Qalanlara can sağ olsun, ölmə rəhmət eləsin inşallah. Ola heç ola demirəm, yəni tutsalar əlbəttə zəng. Bu cavanlardır da indi. Quşbaz olmaq çox çətin şeydir. İndi həvəskar da var, bir də var quş saxlayan. Amma sağ olsun, yaxşılar da var. Yox, yaxşılar. Mən belə deyib çox adam zəng edib sağ olsunlar. Yəni orada onlara təşəkkür edirəm, yaxşılar da var. Bəli, bəli, yaxşılar da var. Mənim özümə zəng edib neçə dəfə. Bir dəfə bura bir dənə düşmüşdü bu oyunu güllü. Pandemiya idi. 19-cu ildir. Samir idi. Ha, götürdüm, yığdım. Dedi Şəmkirdənəm.
Ha. Buradan da Şəmkirə salam deyirəm burada qardaşlarımız var. Ha. Bir Şəmkirdən prosto mən quşlara vermişəm bura. Hə. Məşlağa vermişəm. Yəni ki bilmirəm kimdir. Hə. Yani, saxladım yaxşı doşdu. Pis döyürdü. Çox aldı gecəyə. Ve top attılar, həyətdə qaldı. Hələ də qollarına qaldı gecəyə. Keçən çox pis havalar oldu. Mən çalan quş qaçırdı. Yəni köhnə quşlardan çox getdi. Mən məsələn mən budur, bu şey bu may ayından 4 tane yaxşı quş qaçırdım. Heç birinə zəhk gəlmirdi. Yaxşı quşdan heç birinə zəhk gəlmirdi. Red, red olur. Yəni yani, yani, bu üzü bu balalıqdan ətsi vaxtından salır idi. Elə olur ki uçur, elə olur uçmur. İndi qan tutma iləndir. Elə olur ki məsələn xoşuma gəlir bir bitdi quşdu mayadır. Yəni gəlib pişir bir ərkəkdir. Cüt vurmuşam, almışam balayı. Onu balığı vaxtından salmışam. O birisi uçmur. Kerevola da oldu ya akşam vaxtı qalxdı qaldı gecəyə. Ona görə zəng vurub soruşub da səndən yaxşı quşdu ya pis quşdu saxlayın ya saxlayın. Ha, mən də dedim ki yaxşı quş olsa yuvam. Yox, zəng. Mən onu deyirəm ki, bax məsələn indi belə pis qalmasın. O məsələn ya mənim üçün yaxşı bal olsa gəb gətirəcəyəm yaxşı. Bununla mülayim danışacağıydım, bir şey danışacağıydım ki, normal sual versə mən bununla mülayim danışacağıydım. Prosto yəni belə pis qalmasın. Sən gətir mənim quşumu verərsən, mən sənə 5 dənə bala verirəm. O quşdan 5 dəfə üstün olar. Bəli, əlbəttə. Yox, bu quş elədi ki, vasitədir də, insanlar arasında vasitədir. Məsələn, mən artıq tanımırdım da. 2 il olar natiqi tanıyıram. Belə pisməsən. Bu quşun hesabına. Yoxsa mən natiqarda görəcəydim. Bu quşun hesabına məsələn görürsən, tanıyırsan. Süpürə. Süpürə problem olanda da görürsən ki, zəng edirsən. Məsələn Azərbaycan çempionatı Bakı göyərçinləri qrupu qardaşlar hamını salamlayıram. Oradan güclü quşbazlar var orada. Yəni bu il çox gözəl yarış olacaq. İnşallah Allah qismət eləsə çox gözəl. Yəni qruplar çoxdur, hamını salamlayıram burdan. Hamıya uğurlar arzulayan. Yani bizim grupta çok güçlü kardeşler, kuşbazlar var orada. Bu yıl yaxşı olur inşallah. İnşallah Allah koysa. İç güvercimizden nişanda oldu ağa. İç güvercinim. O senin danışacağım sen için. İç güvercinim göğebilir ağbaş olup. Onlardan yoktu indi. Azdı. Yani hoşum geldi. O kuş da bana padvayit elədi. Şimdi danışarım sana niye geldi. Deməli, o quşu tutmuşdum. Tutmuşdum. Hardasa 96-cı illər idi, belə 97-ci illər idi. Uçurdurdum, gedir. Məsəl üçün, 9-da uçurdurdum, 3 gündən bir də yayda. Gedirdi, axşam 6-da gəlirdi. Bir gün məktəbin həyətində futbol oynayırdık. Məktəbimiz də ki, şeydir, ağacdır da quru qalır. Gördüm, bir dən oradan qalxdı. Ağbaş, mənim quşum oxşur. Qalxdı, məsəl üçün uçurmuşam 9-da, 1 saatdan sonra gedib oradan Toskadan gəlir düşürür demiş. Hə. Axşam saat 4-dür, 5-dir. Futbol oyunu gördüm, o qalxdı. Qalxdı, verdi özünü sağa. Verdi, çəkildi yuxarı. Çəkildi yuxarı. Gəldi məktə. Gəldi məktə. 1 saatdan sonra gördüm 6-dır da, bir sayanda 6-da 7 işləmiş gəlir. Öz elə gəlir ki, elə bir gün ki, uçub da. O da o vaxtda sinə yerə deymək, nə bilim. Elə şeylər yox idi axı da. İndi internet dövrüdür, hər şey bilirsən, baxırsan, öyrənirsən. Dedim, bunu yoxlayaram səhər. Yəni, saxlayıram bunu ki, 3 gün, 5 gün dəstəyirəm, sonra sürdüm. Səhər qənərdən onu kraska vurdum. Yəni, kraskam sənəcə, o dimdiyə vururlar, o lazımdır. Onu qənərdə vurursan, zilonkanı ya pamadır, şeydə, kraska da. Onu vurursan, atırsan əlindən sırasını. Attım, düzgə quş biraz incirilir ola bilər. Ancaq atırsan da onu yoxlama, bir dənə quşdur yoxlaya bilərsən. Attım onu, getdi. Yenə çəkildi yuxarı, getdi. Sonra axşam idi, gəlib düşəndə gördüm ki, dimdiyində kraska var. Mədim hələ olur da, 100% olur. Yəni, quşumu tanıyıram da, qalxmayın, nə canım. Sonra hər gün usurdum, gecəyə qoydum onu. Axşam idi, hamısı tərifdə gəlmişdim. Mən atam deyə bir dənə, deyə bizim kətdə də bir dənəsi var, deyə quşlarım səhər axşamdır. Ona da deyə, quşlar buradan qaldırır, gedir qonşunun damına qonur, uzaq yerə də. Axşamda qayıb gəlir, deyə səhər axşamdır da quşlar. İndi o deyə həmin kimi. Hə, yox, var da elə. İndi sənəcə zaman olmuşuq, bilməmişik ki. Əlbəttə ki, yəni hələ bir şeyini başlayın. Məsələn, zamanlarımız var ki, nə bilmə, elə danışırlar ki, elə mən də bu bir çəngə apar, atarsan quşqana, görəsən hamısı kəlləsini qoyub yerə.
Nəmənmə. Burada mı ilə məmən eləmək olmaz axı? Əlbəttə ki. Sordururuq, yığışırıq, dil xoşluq edirik özümüz üçün. Əsas məqsəd odur ki, əsas məqsəd dünyaya göstərməkdir. Yəni dostluğumuz olduğumuz kimi düşmənlərimiz də var da. Onları göstərmək ki, yəni var da. Yəni 35 dərəcə, 40 dərəcədə yəni uçur. Yəni uçur, bunlar uçurlar. Bakı quşlarıdır da, Bakının Sığolovu gedir bunlar. Yəni uçurlar. Mənim marağım hələ ağlardır. Yəni ağlar çox saxlayıram. Yaxşı uçan quşlar hardan əldə edirəmsən ağa? Necə əldə edirəmsən ağa? Uçan quşu yalan sənəm tutmuşam. Sırf tutulma quşlardır. İndi Allah canlarını sağ eləsin deyə Zamiq götürüb buraxıb bura. Natiq, İsmail Mahmudov. Burax götürüb, sonra Samir Zayev var, o mənə verir bir iki dənə. Sürdürürük. Yani dost tanış belə də, yəni başqa qardaşlar da var. Hamısını Allah canını sağ eləsin. Hamını salamlayıram burada. Allah canını sağ eləsin. Quşları necə yemləsən ağa? Quşları yemləməsən. Deməli qışda səhər axşam. Səhər bir də axşam yemləyirəm. Balalı olanda, yəni sırf işdə zatda deyirəmsə, gün ortada deyirəm onlara az miqdarda, yəni balalar varsa. Ha, belə yayda bir dəfə. Yayda bir tamam. Yem olaraq nə verirsən? Yem buğda verirəm. Qarışıq dəni verirəm qışda. Yəni qarışıqdan qışda verirəm. Əkin mayanı ayırsan yoxsa necə? Əkin mayanı ayırıram. Nə vaxtlar ayırsan? Deməli Mən özümdən deyirəm, yəni başqaları, yəni razın-razın da qardaşlar deyirəm. Əlbəttə ki. Mən avqust ayında ayırıram bunları. Dərmanların zatlarını verirəm. Oktyabr axırı ki, o bir dəfə vururam da vaksin bunlara. Qurt dərmanları verildi, vitaminlər. Onu buradan buraxıram bunları balayı üçün. Bir də ki, yay vaxtda balalsan da belə baxıram yox. Burada. Yox, yox, may ayında. Bu oradakı balalar apreldə çıxıb. Belə də. Yəni noyabrda bir dəfə alıram, bir də iki dəfə alıram bir ildə. Bala quşları hansı yaş dövründə tutmaq məsləhət görürsən məsələn də, yəni hansı yaş dövründə tutursan sən? Yaş dövrü ki mən çay susan, küləkdən qabaq susan, necə susan? Yox, yox. Hələ çay keçir, görürəm də o özləri qalxıb düşürlər belə. Ha, görürəm hazırdırlar, özləri qalxırlar. Ondan sonra səhərlər elə inci dibinəm də hər elə belə hər gün səhər durub sudan kimlə belə tərvədirəm. Nə qalxdı qalxdı. Qovmursan da yəni belə deyək. Ha, yox, qovmuram, yox. Qovmuram. 2 ədəd yaxşı usan göyərsin məsələn bir-birinə cütləsən, ondan altından yaxşı bala çıxacaq deyə bir şey varmı? Sənin yəni bilirsən saatı nədir? Ha, 2 dənə yaxşı quşdur yəni. Bildiyin quşdur. Ha, olub. Hər yaxşı olur, məsələn, indi gözlü də olur. 100% ki, onun altından yaxşı ballar çıxacaq deyə bir şey varmı? 100% yox. Ha. 100% məsələn, məndə elə olub ki, iki dənə yaxşı quşu vurmuşam bir-birinə, ballar zay çıxıbdır. Qan tutmayıb. Bax, göy var orada, köhnə quşumdur. Yəni, başlı bir, məsələn, 7 ilin quşudur da. Hər şey də yaxşıdır. Ha. Ancaq bağları gözsüzdür, ayırmışam. Mayası cüt düşmür. Maya heç yox, cüt düşmür də heç bir nə. Ancaq ərkək, yəni bıraxmışam cütdülər, balarmıram. Ona görə balası cət düşür, qüçür 15 qənədir, 20 qədər oynağa düşür. Gözümün qabağında göydən gəlində axır gedir. Ha. 8 dən bala gedir belə. Tutmur, onu ayırmaq, mütləq şəkil ayırmaq lazım. 8 dən bala gedir belə. Onda o konkret. Ha, gedir də. O küsmə məsələsində deyim mayanı. O gündə mən də damamaq, erkək mayanı ayırmışam. Damazlıqdan maya, bir düş maya var idi məndə. Erkəkdən ayırdım, attım dişlərin yanına. 2-3 gündür quş bir dəfə bir dedim də konkret halsızdır. Yemə düşmür. Həyətdə mənim xamlıq var. Öz həyətimdə xamlıq var. Amma bu ki buna bax 5-6 saat suba həyətdə. Keçən bir neçə deməm 7 dəfə 8 dəfə 5-6 saat suba. Var məndə. Bax konkret özün yığır. Konkret dərmanzad da verim baxıram bir şey yoxdur. Kişi deyib bunu yenə qaytar atlamazdı ki başına deyib ölməsin. Yəni gör nə qədər quşda həqiqətən elə bir şey var. Yəni ayırmaq istəmir. Ha sevgili. Ay sağ həqiqətən elə də. Sənim ki, neçə görsünlər üstünlük təşkil uçuşda yoxsa maya görsünlər? Mən də hələ eyni görmüşəm. Yəni ərkək də uçub, maya da uçub qardaş. Yəni mən bəzilərini deyirlər belə, ancaq məndə hələ eyni olur. Yəni o şey, məsələn, ərkək görsün öz yuvasına, ev həyətə sadiq olur yoxsa maya sadiq olur? Məsələn, sən belə deyək də, qaçırdan çox ərkək qaçırırsan yoxsa maya qaçırırsan? Qaçırdan da. Hə. Məndə ərkəklər gəlib. Ərkəklər gəlib. Maya bir dənə maya bir tük gəlmişdi.
yarımdadır ki, bir 3 il olar. Yox, belə yox. Qaçmağına gedir, ümumiyyətlə maya çox üstünlüyü qaçır, yoxsa ekələ çox gedir, məsələn. Gedəndə, hələ eyni gedir məndə. Geçsə eyni gedir, yox. Yəni, yani düz deyim sənə ki, heç belə fikir ver, necə deyim də sənə, eyni gedir. Qaldısa gecəyə, gülürsə gəlir, nəm gedir. Maya var burada, göy, o qalmışdı gecəyə. Nəsə dəfə qalıb, nəsə dəfələrlə gəlir. Gözü var da gəlir. Mənim. Həm də dərinliyidə də, dərinliyidə o sanda quş gedir axı şeyə, sağ tərəfə də, yəni gün batan tərəfə gedir də, əsas ışıq, ışığa gedir. Yəni quşlarına baxdan uçmağa başlayırsınız, hansı ayda başlayırsınız uçmağa? Böyük başlamışıq da, may ayından. Yəni mən kəsik saxlamıram, o göylər zad var orada, yolmuşam qənətdən prosti ki, filə eləməsinlər. Yəni bura xan da düşdü, üzüyü olmur. O, yani kəsmək söhbəti yoxdur. Kəsərəm, hapsanız kəsərəm. Sütüldüsə, xoşuma gəlirsə, kəsərəm, bağlamaq da olmur da, incirmeyim onu. Çox çıxadıram. Belə qənəd açır, qənəd bağlı, açıram, gedən gedir, qalan qalır. Hansı oğlan, hansı carının quşudur. O geçsin. Mən heç, mən heç ümumiyyətlə damazlı quşum da kəsmirəm, yəni. Mən quş kəsməyi xoşlanmıram. Ümumiyyətlə, istər xam olsun, istər belə, nə deyim axı. Ən azıq bir dənə şey. Düşsün, ən belə güclü quş düşsün həyətə. Mən kəsmirəm. O günləri canlıya başlamışam TikTokda. 3 gün söhbətidir. Və bir xam var, 2 dənə xam var idi. Göstərim TikTokda, qardaş qayıt ki, mənim quşumdur. Ceyramatandan gəlib çıxıb Zabrata. Sevindir onu, quş tapıldı. Dedim şeydir, qaraş quş səni gəl apar. Dedi şəkilləri var telefonda, dedi balastığı kopya özü kimi. Dedim heç bir problem yoxdur, gəl apar. Dedi yox qaraş istəmirəm. Dedi quş istəmirəm, dedim Allah canını sağ eləsin. Dedi saxla uçuşuna, dedi 5-6 saatında, yəni gəlib də 5 saat nə qədər də, deyə axıda getdi deyə. Dedim ha istəsən cavab apara bilərsən. Deyim mən o quşun qanadını qətiyyən kəsməmişəm. Mən quşu indi 3 günündən sonra sürəcəm. Mən quş qanad kəsməyi xoşlamıram. Bir də Xəzər buradan deyirəm, indi yəni cavan quş bazlar da, yəni təzə saxlayanlar. Ağızlıqlı quş mən ömrü boyu, yəni gəlib düşüb ağa. Onu salmışam, nə, yəni gün ortadan sonra da salmışam onu, dənini vermişəm, suyunu vermişəm, səhər açıb tutmuşam. Ağızlıqlı, hə, yəni dua eləmişəm ki, gelib bir dən yerinə çatsın. Yəni ağızlıqlı quş, aha, hə, tutduqsa, yəni heç eləməyir ona. Ağzından o geçsin yerinə. Onun öyrək göz yanı var. Bu, məsələn, az quyruqla çox quyruq quşlar arasında, yəni fərq var mı uçuşlarında, sənin fikrində? Mən az quyruq saxlayıram, çox quyruqlarım da var. Ancaq uçuşlarını belə çox görməmişəm. Orada çəp var, 17 tük uçub da, qanı eləyir, yaxşıdır. Ancaq əsas 12 tük, 14 tük, 11 tük. Az quyruqla üstünü təşkil edir, belə deyir. Mən varsa. Yəni göz açandan olaraq görmüşük də. Həyətdə ən yaşlı quşun var mı? Neçə yaşlı quşun var həyətdə? Yaşlı 2014-dən. Ha, bax. Yəni bir arası 15 dən var burada. 13 dən, 15 dən qalıb. Yəni 2019-cu ildə quşlara xəstəlik gəldi, boyunlara əyildi. Allah canını sağ eləsin, Nafi. Sonra mübariz dostumuz var, salamlayıram onu, sağ olsun. Ağa. Ağa qardaş. Sərxanı da salamlayıram buradan. Hamısını salamlayırıq. Ağa, yəni quşlarımı bu qardaşlar spasat elədilər də. Yəni, Allah səndən sağ olsun. Qırılmışlar. Bir arası bir... 70 dənə getdi də Natiq, hə? 70 dənəsi qırıldı. Boyunlara eldi. Ağa Türkan. Ağa Türkan, ha, salamlayıram onu. Sağ olsun, kömək elədi. Gəldilər özlərinə, Natiq. Natiq qardaşımız, mübariz. Salamlayıram hamısını. Var olsun. Yaxçılıq həmişə qalır, rəhmət. Ölənlərinə rəhmət diləyirik. Yəni həm Allah rəhmət olsun ölənlərinə. Ən gözəl şey. Yəni tutduq verək, nə bilim, bir gedək, gəlik. Burada nə var ki? Pardır da, bir oz. Pardır. Bugün səndədir, sabah ondadır, bir şey məndədir. Quşların uçuşunda, məsələn, quşların getməyinə səbəb nə olur? Yəni axıb getməyində və yaxud da quşların gəlməyində. Axıb səbəb? Evə gəlmirsə quşlarda. Qabaqla belə şey yoxdur. Mən məsəl üçün, mən sənə danışıram 90-cı, 2000-ci illərdən də, gördüyümdən də. Qabaqla bir sən, bir belə quş saxlamırlar. İndi mən, içim mən özümə görsən nə qədirdilər. Qabaq 20 dənə saxlayırdı, 10 dənə, 7 dənə uçurdurdular, 5 dənə. Tamaşa edirlər, qəşən idi. Yəni xəstəlik də olmurdu da. Hərdən margaris verirlər, çox. İndi bu internet dillərdə bu şəbəkələr var. Bu
çoxsu deyil bu vişkalara görədir, nəyə görədir axıllar. Mən havada ilə radiasiya çox olur. Radiasiya çoxdur, nə deyir? Gedirlər, cəhdlər gedirlər özlər. Keçən cəhdlər getdi. Özü kimi dindirirdin deyir, cəhdim getdi, getdi, getdi. Havadan. Uçurdursan, havalar tez-tez dəyişilir. Gedir, yox olur, batır. Mən, məsələn, bir vaxt quş bir dəfə olsa deyəsən ki, bir dəfə, iki dəfə uçdu, getdi, adam şey eləməz deyə, pis olmurdu. Amma bir dəfə uçursan, dəfələrlə sənin üçün saat verir, sonra qalır göydə, gəlmir. Yanından çıxıb gələnlər olur, yanından çıxıb gələnlər, amma o gəlmirsə, adam biraz göz yol çəkir də, belə deyək, göz yol çəkir. Yox, yaxşı quşlar, əlbəttə ki, gedir. Mən bu dəqiqə, məsəl üçün, sənə yalan ne deyim, bir 12 dən quşu gözləyirəm. Onlar harada olur olsun gəlməlidirləri. Onlar harada ya pişiyib onları, ya elə kəsiblər olan qənətlərini ki, mümkündür, o nişanlı quşlar. Mən indi bu da gözləyirəm ki, onlara qənət verən kim gələcəklər, istir harada olur olsunlar. Yəni gözləri var, post gecəyə qaldılar, dərinliyi deyirlər, getdilər də. Uzaq gedir, çox uzaq gedir. Bir dənə uzaq gediblər, onların ikisi gəlir. İkisi gəldi, səhər gördüm ikisi, 15 dənəsi gəlmir. Uşaqlar da oynayırlar, nə deyim olaraq? Biz de oynamışıq da. Həm də uşaq, nə deyim onu? Verdim topunu, deyim, yatsal. Quşçudur, hər ev yenə balalıyır, tökür o, nəyim. Ama məsələn, bu həyatdə ən ağır gördüyünüzə saat olub, bu saat uçuşda bayı çıxmaq. Hə, olub, bu yaxında öldü o quş. Ağayki? Ağayki, yəni. Olub da, yaxçıdır. Canan eləyir, saat. Xoşlamıram, nə deyək, olub da, yaxşıdır. Yaxşı olur. Bu xamlarda məsələn tutduğun neçə saat olubdur xam quşlardan? Xam? Neçə saat görmüşsən, elə xam olub ki, neçə saat görmüşsən? Xam olub ha. Bir daha ağ əşik gəlmişdi, o da elə pandemiyada idi. Heç kim bayra çıxmırdı, elə bütün günü səhərdən axşam ezdən quşbazlıq edirdi. Özü havalar da zor idi. Bir daha ağ əşik gəldi, qənətlər şaparları bir-bir yaxçı idi. O birisilər hamısı kəsik olub, gəlib də tülənmişdi. Onu nə kəsərsən, nə? Bax, heç nə verdi, mə qovalıb da heyvandır, quş. Ha, belə oldu ki, bir-iki gün nasıl qalxdı özü, hələ bunların. Qalxdı, düşdü, qalxdı, getdi, gəldi, getdi, gəldi. O da görsətdi sağdı. Yaxşı sağa görsətdi. Bilim, bu balıq... Ən güclü saat görmüşəm. Yalan nə deyim, zamik Allah şahidi. Bir dənə dostumuz vardı, Cəlal dadaşın oğlu. Allah onu rəhmət eləsin. Allah rəhmət. 11 saat 40 dəqiqə görmüşəm. Bozquyruq, ərkək, bir də mayaq. Əsgərliyə gedəndə verdim əmmə, o da səhəmmədim, neyə nədir. Gəldim, gördüm, yoxdur. Yəni 11 saat 40 dəqiqə bu elədir ki, ancaq belə uçurlar da, nəmi? Yox, mən onsa kimsə deyəməz ki, mənim həyətində 50 dənə quş var, 50-si də məsələn bu 8 saat, 10 saat uçur. Bir nə görə, bana mən nə yalan deyim sənə. Bir nə görə də saxlayıram, uçuşuna görə də saxlayıram, nə bilim. Yəni demirəm də, yəni uçurlar da, uçanlar da budur. Yoxsa qanə, mən bir saat başı mənə qanə, 5 saat aşırdı mənə qanə. İçində 2-3 dənəsi, bir dənəsi şişqadır, ikisinin qanədi tutulur. Mən onları tutulayamıram da, günahdır. Birinin gözündə belə şey vardı, ona dərman vurmuşam, düzəlir. Yəni, xoşlamıram ki, quşu götürüm tullur. Hə, götürüm tullamaq xoşlamıram. Yəni, xəstələndə, yox, o köhnə quşdur da, yəni birincisi, əlbəttə canlıdır, ona da Allah qənət verib, nəfəs verib, hər şey var da. Əlbəttə. Bir dənə prost danışamayın ki, mənə bugün uçurma. Ay, sağ ol. Halım pisdir. Bir də ki, bir şey deyim, məsələn, uçurduruq da, 70-dən, 80-dən quş uçurduruq. Bunun 10-15-i diyanır da 20-si. Bu yarışlar niyə görədir? Öz 12-dən quş uçurmaq. Çox qəşəng. Buna risk lazımdır, ürək lazımdır. Yəni, buradan deyirəm ki, bu illəri Azərbaycan çempionatı Bakı göyərçinlərinə Əl-Xəzər TV-yə diqqət edin. Çox isti olacaq, çox isti olacaq. İnşallah. Çox yaxşı uçuşlar olacaq inşallah, Allahın köməkliyi ilə. Yəni, Allah izin versə, olacaq. Belə bir sual verim. Köhnə quşların fiziki cəhətləri, fiziki quruluşları və yaxud da indiki quşların fiziki quruluşlarında dəyişikliyi varmı? Yox, dəyişiklik yoxdur. İlan başlar deyirdilər qabaq, ilan başlar. Onlar yoxdur ağlar. Onlar görmürəm, ilan başlar deyirdilər. Sonra, rənglər dəyişib. Rənglər dəyişib. Qara gözlər, məsəl üçün, qabaq elə döyürdü. Kürəklərində axmırdı da qara sillər. Elə gözündə xal idi, dümağ idi. Ya on basının üstündə qarı olurdu, göz xallı. Yekə başlayırlar onlar. Ha, indi
Değişib də, namı nə ilə? Yəni korpus cəhətdən deyir də, yəni skeleti də. Hə, bədən cəhətdən, skelet cəhətdən, bədən cəhətdən. Bədən korpusu yox. Necə? Yəni indi çoxsu quşları enli quyruğa doğru uzadır, nazik uzanır. Əvvəl yığacam onu quşları. Hə, onu deyirsən, əlbəttə ki, o qədər şeylər var ki, hələ qarabaşlar bir ara modda idi. İndi heç 5 manata heç lazımdır heç. Yəni özün görürsən. Bir ara qiymətə satılır. Bu da hələ bu, məsəl üçün, yarışları təşkil eləyənlər sağ olsunlar. Hər, məsəl üçün, qruplar soxdur, yenə deyirəm. İnteres də nə deyib, cavanlar, bu şey uçan qış saxlayırlar, uçan qış axtarılır. Bu həvəs artıb, maraq artıb. Həvəs artıb, əlbəttə həvəs artıb. Uçan qış saxlamalıydı, yoxsa götür pavilinlə vur ağı, indi danışıblar, yenə mən də deyirəm. Vur onu, nə olacaq, ondan nə götür, götür. Mən bunu da, məsəl üçün, quyruqlar var, onlar atdı elindi məndə. Nikolaysi, 4-5 tane var. Yani özümü hərdən deyib xoşdum. Prosto indi bıraxmışam bayrağı onları blancinə. Onlar da atdı elini deyirlər, indi görəcəksin. Bağlar atdı elini deyib, bu 12 tük, 11 tük. Mən küt, yəni xoşlamıram kiminsə kiminlə vururum. Özü kiminlə küt düşdü? Hə, özü kiminlə küt düşdülər. Ayranda da. Bir də görürsən ki, ayrılan. Hə. Həmin əkik mayı ilə cütüşmür, başqası ilə cütüşmür, o da o başqası ilə cütüşmür. Amma belə deyim, məsələn, cəmat hamı deyir ki, məsələn, uçuş, quşların uçuşu pozuldu, ay, belə oldu. Onun da səbəbkarı bizdəlik də, belə bir sıxmasın, həmin şeyə gəlir, çıxışı, məsələn, quşu cütüyəndə, pavilinlə və yaxud da işte, gözəl bir quş çatmaq üçün ortaya, fərqli-fərqli quşla, fərqli-fərqli quş işləyirlər, avtomatik ortaya, pis, belə deyim, pis deməyim də, yəni, üstümeyən quş çıxır ortaya. Bəli, bu şəraiti biz yaradırıq da, bu hamısı deyən bizik. Biz sən necədik, Xəzər, mən məsələn, düz eləmirik də, qabaqları necə idi, ağ məsələn, ağamsa ağ, sırf ağ saxlayırlar. Burada kanal üstü var, hərdən otururam, qravatda otururam, stolu qoyuram, otururam, səhərlər tamaşa edirəm. Ancaq sırf ağ saxlayır, ləzzət eləyir. Bilinir ki, bu bir nəsildir. Hə. 20 dənə sorulur, şar kimi deyanlar ləzzət eləyir. Lab bir saatlidir yani, ancaq ləzzətlidir. Biz qarışdırmışıq da, boynu güllü ilə qırmızı əvlər düşür. Göyünlə, nə bilim, ağ düşür. Bu indi rəngin cəhətindən cəhətində problem olmaz, eh? Yox, amma məsələn, bu dəqiqə ona baxmıram. Hə. Mən şəxsən özüm, uçsun. Hə, rəng zaten problem yoxdur yani. O qaralar var, indi. Əlbəttə ki, yox, məsələn, indi bu yolların az quyruq işlərində biraz problem olur. Pavili ilə başqası işlərində bir problem olur. Mənim özümdən danışaq, mən harbasa, belə deyim, 5-6 il bundan qabaq, mənə quşlar gətirmişlər, mən hələ təzəzə, belə deyim, tam bilmirəm də quşlarını, amma marağım var, həvəsim var, saxlamaq istəyirəm. Bəlkə 8 il olar, belə deyim də. Gətirmişəm, təzəzə quş saxlayıram. Veriblər mənə, o tüklərə qıvrılanlar var, o normal qiymətə də satılır. Mən heç bilmirəm də nə deyir. İrandan gətiriblər. Hələ o quş bundan yüksəkdir, bu quş bundan yüksəkdir. Ay törədirlər, balalar çıxdı ortalığa. Ancaq evin üstünə. Yığdım hamısını apardım. Satdım getdi. 1 manat, 2 manatdan verdim, çıxdım qayıtdım. Çünki mənim marağım onda deyil. Mən ondan sonra başladım ki, yavaş yavaş bir dənə, iki dənə yaxşı quşu ortalığa satmaq, bir dənə, iki dənə yaxşı quşu ortalığa satmaq. Seçə-seçə, hələ 8-9 idi aramsız da, sırf aram vermədən, 9 idi ki, quş sağlayıram, sırf ara vermədən. Hələ də seçirəm, hələ də seçirəm. Mən də xəzərəm. Hələ də axtarışdayam, hələ də seçirəm. Üzərimdə yaxud deməmək, quşdan hamısı pisdir, amma yaxşı quşlar var, yaxşının yaxşını çatırsın. Avqust seçirəm. Yenə seçirəm. İndi burası özüm üçün də, indi deyil, xoşdur eləm, uçurduram. Donsuz deyilə, donsuz deyil, mütləq eləm. Avqustun axırı yenə seçirəm, nə qədər, karokka ilə gedəcək. Söyledim, ağa, bu məsələn də, hansı quşu məsələn də belə deyim, neçə sezon uçmuş, neçə dəfə uçuş vermiş quşda, yəni yaxşı saat vermiş quşu, damazlıq olaraq və yaxud da belə deyim, sən cəldin olaraq saxlamağa dəyər o quşu. 3 il. Yəni 3 il dabada uçsun da yəni sənin üçün. Birinci il balı olur, ancaq ki görsədir də özün nə qədər olmasa indi. Onsuz əlbəttə ki. Hə. İkinci il oynağı götürür, şimdi cüt düşəndə balaya ağzı deyir. Üçüncü ürcə bilirsən ki bu, yəni ki ürcə dəyiq bilirsən ki bu qabında, qabında nə var, saxla damazlı. Mən şəxsən köhnələrimi də qaynatdırdım, uçurduram. Deyim, neçə saat çay qaynı eləyir, məsəl üçün, yəni bu məsələn 4 saat açdı, 5 saat açdı və yaxud da bu saat çay qaynı eləyir, 10 saat açdı. 5 saat, bu günün altında dünyasından davlensi qalxır adamın, gün vurur təpəsinin adamı, giz olur adam. 5 saat uçsun, 6 saat uçsun, mən 4 saat uçsun, ləzzət edir. Mən 4-ü aşırdı, quş mənə qanlı edir. Ancaq ki, yerindən çıxın gəlir, o ləzzətdir. Onun ləzzəti başqadır, qoz havadır. Yəni bu quşlar elədir ki, hava. Əlbəttə quş üçün. Hava çox pisdir, yəni keçən çox pis oldu. İndi bu il Allah qoysa yarışmalar da var. Yəni deyirəm, bütün qardaşlara yəni uğurlar arzulayıram, dünyayı görsədir.
Yani bir sen bir bakırsan ki yani elə burada o ona söz atır, bu buna azılayır, bu nə bilim, elə eləmiyir. Yani bir yumruq olmalı. Necə 44 günlük müharibədə hamımız bir oldu. Bəli, bəli. Ha, düşməni oturtduq yerinə. Sağ olsunlar qardaşlar. Yenə deyirəm, zəhmətə gedənləri, şəhid olanları qarşılarını baş əyirəm. Valideynlərini, qazilərimiz sağ olsun. Ha, bir olmalıyıq da qardaş. Bu dünyayı görsənməli. Görsən bu Astırxanda bir blogger var. German. Onu buradan salamlayıram. Onun əməyi də çox olub Xəzər. Sağ olsun. Ha, yani, olsun. Bəli, çox adamı susturur bu. Boynu güllər, şeykalar. Qara, sarı. Gəlib çəkib. Əcəb onları çəkib. Bəli, bəli. Yəni əziyyəti var onun. Yəni buradan privet story də. Sağ olsun German. Var olsun. Yəni əziyyəti çoxdur. Ona görə bir olmalıyıq. Yəni bir olmasaq heç nə. Heç nə əmələ gələ bilməz. Приветствую из Баку. Всем колбовите, которые из СНГ, России, Европы, Америки тоже нам смотрит. Всем привет. Дай Бог, этом лето будет в Баку очень жара, жара. Хороший чемпионат будет. Азербайджан чемпионаты Баку görəcəksinlər. Чемпионаты. Hə, qardaşlar da hazırlar, paşluca hazırlar. Görsədəcəklər. Yəni sənin sahəndə, yəni sən qışda çox əziyyət çəkmisən, sən yəni itirə bilmərik də, yəni. Sağ ol. Yəni gedmisən qaplara, yəni bunu çəkmək, yəni göstərmək də bir yəni əziyyət. Əlbəttə əziyyətdir. Sən indi qaldı qardaşlara göstərsinlər dünyaya ki, bu belə var, bizim sərvətimizdir bu. Yəni bu bizim sərvətimizdir. Bəli, bəli. Hamıya yenə deyirəm. Hamı mənim yaxınımdır, qardaşımdır. Yəni heç kimdən heç bir söhbətiniz ola bilməz. Belə də ki, kimin də öyrə istəyəsə quşdur da. Pay da verə bilərik. Gəlsinlər. Ancaq ki, yenə deyirəm ki, qaytaraq, zəng eləyir, zəng. Zəng eləsən, sənin yerin yuxarıda olacaq. Yəni yaxşı olacaq, yaxşı dost tapacaqsan özünə. Əsas zəng eləyir. Quşlar tutduq, zəng eləyir. Bu ən mənim xoşuma gələn suallardan biri bu sualdır. Sən quşbazla quş saxlayan arasında şey fərqini də görürsən. Yox, quşbaz. Fərqləri sayaqda belə deyəndə, sənin fikrincə nə fərqlər var? Məsələn, mənim fikrimcə, bax quşbaz, quşbaz, sırf quşbaz. Mən özümü quşbaz məsələn saymam, işim var. İndi 3 ay, 2 ay uçurduram bunu, mənim işlə, işim var da məsələn, sənin də işin var. Hamımızın da ailə saxlayırıq, işimiz var. Məsələn, yaşlılarımız da, yəni ağsaqqallarımız, onlar sırf məşğul olurlar. Yəni quşbaz olardı. Hələ də, məsəl üçün, roliklər də var, danışırlar, deyirlər ki, hələ biz özümüzü, məsəl üçün, hələ də öyrənirik də, məsəl üçün. Quşsa, yox, həvəskar, biz məsəl üçün özümüzü həvəskar saya bilərik. Həməli quşba saya bilərik. Həvəskar. Bir də var, quş saxlayan bir sənədə deyir, tutur, quşun başına oynatır, itin oyununu götürür quşun başına. Olar quş saxlayan da, saxlayır, bilmir nə saxlayır. Geçsin yanına, desən ki, ha, desən iki dənə quş tutur, desən onu bilməyəcək nə deyir. Hər şey hansıdır, maya hansıdır, yəni nə baş verir. Yəni ki, yəni deyirəm, yaxşı quşbazlarımızın Allah canını sağ eləsin, var olsunlar. Öyrənirik də, hələ öyrənirik, həvəskar. Yolsuz elə, yəni belə deyim, ağsaqqallar dediyin kimi, ağsaqqallar deyir, biz də öyrənirik. Hamı deyir ki, ağsaqqalların özləri seyirlər. İndi roliklər də var, görürük, cavanlar yaman belə şeylər olmaz elə. Hələ olmaz axı. Quşdur da bu, pardır. Görərsən ki, deyir ki, uçurduram, 5 dənə atıram. 5 dənə atarsan, heç yarım saat yanmaq düşərsən, qalarsan belə ki, hələ də. Sözlə qurat bu şey nəzədir. Bu quş sənin damı üstünə çıxdı səndir. Qalar səndir. Yəni o mən məsələn bir deyirəm, düz deyin əlində həyatını görmüsən, məsələn qanın bilirsən, bir deyə bilərsən, məsələn quş 5 saat sür, 10 saat sür, 3 saat sür, bunu deyə bilərsən. Amma sırf deyə bilməsən ki, mən bu indi bu quşu atasam, bu quş sənə 10 saat verəcək. O da kimsə deyə bilməsə. Şəxsən olub da uçurdumsan, görsən heç 1 saat yanmaq gəlmir. Gəlməz. Canı ağrıyır indi, nədir? Suraz da girir yenə. Ay sağ ol. O nədir? Başa düşmürsən, girdi yenə. Dili yox da olsun ki, mənim məsələn qanım ağrıyır, yerim ağrıyır. Yerim ağrıyır. Nə bilim 20 il, 25 il saxlayasan ki, bir dənəliyin alır. Ancaq mən yenə deyirəm ki, ən yaxşı şey törədəsən də. Ən yaxşı şey məsələn 10 dənə, 12 dənə. Lap belə çox 15 dənə sürməkdir. Yəni buradan deyirəm ki, ən yaxşısı odur ki, bilirsən ki nədir. Yoxsa 70 də 80 dənə sürdərbə də gecə də qalacaq.
Yo, şeycədə də qalmır. Ya, məsələn deyəndə mə, yo, sudanda səliqə gəlir 15 dənə quş, 12 dənə quş. Sudursan bilirsən ki, nədir? Hə, dostun tanışın da gələndə yan oturmuşdu da, sulla. Nə var ki? Bu yaxın qonşuluqda tutdu verdiyin olmamasına necə baxsan? A, o bizdə problemdir də. Yo, qapı açıqdır həmişə. Yəni indi sənə deyəsəm, deməli 95-ci ildə özüm üçün quşxana düzəltdim, deyirdim, sənə deyəcəm. Bax ona gəlirəm üstünə. Yəni atamın sözünün üstünə gəlirəm rəhmətli. Allah rəhmət. Allah rəhmət eləsin. Deməli məsəl quşxana düzəltdim özüm üçün avtenik. Əmimdən getdim rəhmətlidən 4 dənə quş atdım ora. Hə, gəldi işləndim məs quş saxlayacağam da. Dedim yaxşı saxla. Dedim ancaq sənə bir dənə söz deyəcəm, yəni bunu yadında saxla. Bu vaxta qədər dedi qapıya adam gəlib. Dedim yox. Görmüsən qapılara gedək dedin yox dedim bu eşitməyim bunu. Yəni görməyim də. Hə, yəni xoşum gəlməz quşum da ancaq. Bir dəfə olur. Yəni o da hələ 96-cı illərdə zad idi. Cavan uşaq idi. Deyib mənə eləmə az eləmişəm. Getdim əmin yanına. O 4 dənə quş verdi. 4 dənə quşla 3 həftəyə 17 dənə elədim, tutdum. Tutdum, 17 dənə quşum var. Dedim mən gedim bir dənə əmin yanına 3 həftədən sonra. Getdim yanına. Gördüm bir dənə boynu güldü tutub. Vurub. Nazik. Bir dənə kafeyni bala hindəri düşüb, təzə düşüb xanadan. Mən bəs 17 demədim də 17 dənə dedim. Ay bu quşbazlıq eləmirəm, quşum azdır. Bunu alım da bununla. Acı verəcək, onun söhbəti yox. Hə, dedi ona sonra restirdim, o da boynu güldü. Kafeyni dedi, kafeyni dən yığmırdım. Mən onu yedirizəm də vermədim. Nəsə götürdüm, gəldim. Götürdüm, gəldim. Boynu güldü, bağladım. Bu balaca balada, əkçə balada attım ilə. Və oldu ki, 3 gün, 2 gün, 3 gün hava küləkli oldu. Bıraxmadım. Subota, bak sen de atam evde de bıraktım subota, dedim bir iki saat kurdum öldürüm. Durandan sonra salıcam da istedim. O bu kuşlar 3-4 tane baktı, bu kafein de balayıp ağaca balayıp baktı, geçti düştü. Üç məhli o yana. Aksakal var idi. Elman atası rahmeti gibi, Allah rahmet eylesin. Allah rahmet eylesin. Ha, dedim ben səhər səhər de, hələ yatıb ki geyməyi, geyim alım onu. Getdim, döydüm qapısını. Ya kişi de iştirləz adı var, su verir. Heç xəbəri yox deyib düşüb bala. Hə. Dedi bu da oğlum. Götdü, tutdu balanı, bir dənə də bal götürür mənim üçün. Bala. Onu quşlar sən dedi, gəlirdilər. Həyətə də yəni səs salırdılar. Bəli, sən gözləri dəhşət. Mən tutdum onları, gətirdim yanıma, girdim həyətə, atam gördüm. Hardan gəldin? Dün biz əmin verib, yadigar. Yadigar verib, dedi, hardan götürmüşsən, ya Allah, gel quşları da birinci gün aparacağım. Vso, mən sənə demişdim axı. Nəsə, çöl peşman apardım, verdim ki, kişiyə ki, bir şey də atam qoymadı. Gəldim, evə dedim, biz bir dənə bu işi düzəltsə, əmin düzəldəcək. Deyim, sağırım onu gəlsin, bir dənə işi yola qoyasın, gedir də quşları. Böyle atam çıxdı getdi, çıxdı getdi, mən gəlməyəm yalnız. Getdim, gördüm, oradadır, kəndəydi. Gördüm, ikisi də oturub, dedim, ayaqla, tutdum da bunlar. Dedim, biz səhvdir, eləmişəm də, biz kafeyim var, dedim, atası, anası buradadır, yenə bağlayacaq, verəcəm sənə. Sən görmüşsən, qəliblər, qafıya gəlirlər, verirlər məsələn. Sən görmüşsən, qafılara gedir, deyib, baxı sənə lazımdır, yaxşı, keçirik sənə üçün. Nəsə, keçdilər mənim üçün, gəldim. O ağsaqqalı da indi onu deyirəm, Allah ona rəhmət eləsin. Allah rəhmət eləsin. Məni gözləyirmiş ki, mən Hasan quş sürtdəm. Biz subota başqa seni sürdə bilmərəm axı, yoluna qoyum da şey. Birinci atam getdi, quşları sürtdüm, 2-3 dənə. Budur gördüm, o sürdür. Məni görüb ki, balanı sürüb gəlsin. Balanı sürüb gəlsin mənə. Allah onu yenə də mənə rəhmət eləsin. Mütiklər biz bala gəldi mənə, kafeyni. Ay, sağ ol. Sonra 98-ci ildə dumana qaldılar ha. Yadındadır bunu. 98-ci ildə yəni necə yadımdan çıxmır. Fevralın 27-si. Hə. Quşları buraxdım ki, yerlərini çəyirəm, təmizləyim, hamısı da qənətlidir. Hə. Afsaq itim vardı. Belə şeyləri orada tərbəndi, quşlar hürüklər, qalxdılar. 35 dənə quşum var idi. 16-7 tüləy zad gəldi. Gördüm, dəniz tərəfdən bir dənə duman gəlir, qara duman. Gəldi, başı apardı. Əzrail gəl. Apardı, yalan olmasın, bir 25 dənəsi getdi. Səhəb yanmışdıq da. Evet, rəhmətli Cəlal da bizi ilə. Yanmışdım, gördü, həmin bozquyruğuna deyirəm, ağmaya. Bala bozquyruğuna, Allah şahid. Çıxdı dumandan həyəti üstünə, Allahın düz, gəldilər. Bala sevinəm, oraya heç olmasa bunlar gəldi. Onlar əskərliyə gedəndə əmmə verdim. İtibat oldular əmmə. Yəni burada ata-baba quşu yoxdur, yalan deyirəm. Mələ tutulmadı, yəni.
hansıza oğlan, hansı cahilin, quşbazın quşudur. Allah canlarını sağlasın. Yani üzüyü olmayıb, gəlib özünü dəksin. Yani, sırf düzdür. Mən yalan sənə dedim ki, yani bağlı yox. Xoşuma gələn yollarım qənədini. Gəlib düşüb də quşdur. Elə olur ki, inansam, indi zilonka vurmuşam. Zilonkasız olub. Neçə dəfələrlə, ağzat gəlib düşür də, görmürəm, göy buyurub. Açmışam, səhərsə çıxdı getdi. Ya cəhd düşür baba. Yani ben çok bağlamaram məsələn də. Məsələn yeni quş saxlayanlara nə demək istəyirsən? Yeni başlamaq istəyənlərə. Yeni başlamaq istəyənlərə deyirəm ki, birinci məktəb oxusunlar. Əllərində sənədləri olsun. Yəni ailələri olsun. Yəni əsas ailədir. Yəni bu ikincidir şey. Quş saxlayanda da elə saxlayaq ki, yəni hörmətimizi itirməyək, izzətimizi itirməyək. Yəni məhəllədə, nə bilim qəsəbədə, kənddə, qıraq kənddə gəlirlər, gedirlər də. Hörmətimiz itməz. Yəni qanazanla saxlayaq. İndi mən nə deyə bilərəm ki, Pavlin saxlayan deyək ki, sən mənim pulumu verirsən, dəmimi verirsən, özüm bilərəm, yox qoy. Uçan quş saxlayaq da bir sözlə. Mərfətli saxla. Yox, uçan quş da saxla. Məsələn mən şəxsən məsələn quş saxlayırsa, yaxşısını saxlasın da məsələn. Bizdə məsələn Pavlin də qarşılıq olur, hər bir şeyin qarşılıq olur. Azərbaycan nə bir şey var deyim olar ki. Bunu çalışaq yaxşısını saxlayaq. Məsələn ağma ağacı düşür görsən göy verdi, qırmızı çıxdı, nə bilim. Hə. Bakı quşların qanının qatı. Başqa-başqa şeylər çıxır. Ağlar bacı düşür 12 tükə, görürəm 16 tük çıxır. Heç yerindən qalxmır baba elə, nə bilim. Tutulma da olur hərdən görsən. Düz-düz də. Məsələn gəlir də. O gün baba bu yayda şlanqla buranı seyredirdim, gördüm 2 dənə ağ gəldi suyə. Tutdum birini, biri getdi. Ləzzətli də uçuşuyor. Buradaydım. Ha, qəsən uçurdu. Yani üzü, yani dedim ha, üzüysiz ha, üzüyle olsa ben zəng eləyəcəm. Bu quşlarla məsələn xəstəliklərlə necə müalicə aparsan, nə dərmanla versən, vitaminlər, vaksin vurdurursan mı? 2019-cu ildə bu qardaşlar mənə kömək eləndən sonra vururam, Abivak vurdururam. Abivak. Oktyabrda. Çox sağ olasan sən buna deyə, məsələn çox adama salmışam, çoxumluq məsələn demir məsələn. Atada bir qardaş var, sırf o qardaşla həmişə yazır ki, xəstələrə nə vaksin vurdururlar, nə vitamin verirlər. Nə deyim də sən, birinci qurt dərmanıdır, verdim. Ay sağ ol. Təmiz su verirəm bir gün. Qurt dərmanı 24 saat, 12 saat, 12 saat. Bu təmiz su, ondan sonra salmonella verir. O, bütün vitaminlər onun içindədir də, yəni heç. Onu verdim 2 gün, 3 gün. Təzədən yenə su, vitamin, yüzə iğneyi hazırdılar. Allah nafiyin canını sağ olasın, kömək eləyir. İğne alır, ildə bir dəfə vurduram. Bu qışda bilməmişəm, bir düz gəlib düşüb yanlarına da, başları əyildi. Nələrin əyildi? İğnəsizlərin, yəni təzələrin. Ha bir 7-8-ni qarşı salmıram. Köhnələr hələ necə lazım? Mən də vurdurmam, bir dəfə vurdurmuşam. Əkbərin sayəsində bir dəfə vurdurmuşam. Sağ olsun. Ondan sonra sənin sayəndə vurdurdum inşallah. Əkbəri də salamlayıram. Allah qoysə vurdurmağa çalışır zaman da. Düz, indi o qədər xəstə yaşamıram, düz, mən çox, məsələn, şeylər riayət edirəm ki, məsələn, xam tutanda, mən xam yuvası adilənirdi məndə. 10-15 gün keçməmiş, qətdən qaçmam, yaxın, bir yaxın qardaşlarına sən mənə quşma eləyəsən məsələ üstündə, o quş aparmışam, mən həyətə qatmıram, mənə quşxana həyətə qatmıram. Yo. Ayrı bir şey deyim. Heç olmasa 2 həftə ayrı saxlı. Ha, 2 həftə, ən azı 2 həftə. Ayrı bir şey deyim, bura Rəşad əmin salamlayıram. Pay elədi, gətirdim quşları. Quşlar sap sağlam. Quşların heç bir şey yoxdur, sap sağlamdır. Amma mən hamısını dediyim kimi sağlam quş olsa ayrı saxlayıram. Quşları ayrı saxladım. 4 gün sonra quşlar göstərməsi başladı. Yerlərin dəyişdiyi nə idi, nə idi? Quşlar. Ay sağ ol. Quşlar göstərməsi başladı. Amma mən quşları görməyə başladım, müalicə edim. Sap sağlam. Bir də sənin quşlara xəstəlik gəlmişdi. O harası üçün bu vaxt, ha? Gəldi buna qabaq da. Onda da o vaxtın, yəni bir dənə nədir problem? Görürsən avraşında, o köhnə quşum deyil, onu mən heç ata bilmərəm. O ölsə burada öləcək yəni. Yəni gələn deyir ki, eşi çıxar içindən, yox. O quş yaxşı tutur. O qənədi görürsən şişdir. Balaca et. Nələr eləməmişəm də ona, xeyri yox. Görürsən yani, o sağalmır, o biraz çox çətin məsələ. Problem oldu, nəyə rahatı? Nəyədin ona? Raktır, raktır, xərçəng itdən raktır. Ancaq onu mən ata bilmərəm də. Mən hara dedik yuvamda qalmasam da pişin ağzına mən necə verim? Bir tükün var, sonra göz xallım var. Mən adilin onlar üçün yuva ayırmışam. Sırf onlar üçün yuva ayırmışam. Yox. Balaca yuvamı ayırmışam. Bilirlər ha, kesicidir ya. Kesicidir, kesicidir. Bak kuşların içindədir. Kesicidir. Şiş, xəstəlik. Biz necə kesir? Ya kesmirəm. Ya kesicidir. O bir zaman vaxt kesici olur. O quşun qanadı qanı yerə düşürsə, quşun ayağına, dimdinə dərsə onu kesir. Mən görməmişəm. Mən görməmişəm. Mən görməmişəm. Mənim quşxanamda quş olub ki, 8 il saxlamışam şişlə. Biri qışa soyuğa davam yoxdur. Şişin soyuğa davamı yoxdur. Şiş varsa soyuğa davam yox. Budunda, qəndində çıxırsa
Sər filamentdir, xəmriyoz deyirlər ona. O yayıcıdır, keçicidir. Əgər sən onun içini zəng sərtib, təmizləyib, litab əleyinə bir şey vurursan sonra, onda keçməyəcək quşlar var. Mən eləməmişəm, onu keçməyib məndə. Yəni yox, xüsusən də sırf o xəstəlik mayalarda üstünə təşkil edir. Sırf mayalarda üstünə təşkil edir. Yəni mən saxlamışam, mən də demən olacaq, quş taxıma başlandım, mənə elə bir dərmə, elə bir quş veriblər. Birinci dəfə elə o quşla başlamışam, mən 8-7 saxlamışam, bir il qış soyuq oldu, o soyuqda öldü, soyuğa davamı yoxdur. Yox, mən şey vururam, məsələn, klonko vururam, yox. Yəni bunu belə deyim də, xarici ölkələrdə də, yəni güclü dərmanlar var da, onlar da çox güclü müalicə edə bilmirlər. Bu elə bir şeydir, rahat da konkret olan bu müalicə edə bilmirlər. Yəni bu məndə mələ ilə araşdırmışam, salmonellanı sağaltmaq olur. Məndə var quş var ki, salmonellanı sağaltmışam, heç bilməsən ki, o salmonella keçibdir. Düzəlmir, düzəlmir. Amma bu şeyə sağaltmaq olmur, bu eşki sağaltmaq olur. Məsələn, maz çıxıb da üzəlir dedik. Yox, mən 3 dənə maz da vurmuşam, yoxlamışam. Bir nəfər var idi, yenə mənə zəng eləmişdi. O mazı alırsan, o mazı Elşən salamlayan burada. Hə, xeyir yoxdur. Elşən salamlayan. Mən göndərmişəm, hə. Elşən salamlayan burada. Bütün qarışıq hamısı salamlayır. Qrup üzvləri hamısı salamlayır. Bu il hamıdan qəşəng sağlıqlar gözləyir. Yaxşı gözləyir inşallah. Amma hələ şişə tərtib xüsusuna. Təmizləmək olur, təmizləmək olur. Təmizləmək çox qayılmır, çox da şişmir. Mən onu quş təmizləmişəm, düz deyirsən onu. Təmizləmişəm, sonra təmizləndən sonra pereksinə zaten yuyursan qəşək tərtəmiz. Sonra şey, düz o qədər qayılmır. Amma quşu öldürür də, quşu məhv eləyir amma. Quş konkret düşür də. Mayada əkədə bal almaq olur əkədən, o mayaya düşdü bal mı? Almaq olmur, olmur. Ən çox mayaları üstünü təşkil edir o xəstəlik, yəni belə deyir. Çünki salmonyozdur, tırxan yozdur, onlar ən çox yumurtaya bağlı olduğu üçün. Maya, maya. Ona görə mən... Mayalara gəlir də sezir. Ona görə quşları ayırmağı çox xoşdur. Ayrandı zor, əla deyir. Çünki bu il məndə mayalar olmadı Xəzər. Quşlar yaxşı vəziyyətdə olur. Bilirsən, bu illəri mən çox ayırdım onları. Oktyabrda da ayırdım da. Avqust ayırdım, oktyabra qədər. Yəni 2 ay, 3 ay ayırdım da. Noyabrda birləşdirdim onları. Sən vaxtını gələndən. 3 ay şey qaldı. Qaldılar, qəşəng qaldı. Sən necə balalar verdilər? Super. Acıba, ay balanı çıxır. Balan olmaqdan da gəlim. Mən şəxs məsələn bir cüt quşdan yəni deyəcək, indi yaymaqdan çox qalma oldu. Başqa quşun altına atıb artırmaq olur yaxşı quşa. Amma özlərin sırf özlərindən patoloku 3 dənə, 3 cüt bala alaram. Yəni mənə bəs eləyir. Çünki o quşlar görməm. O yumurtluyur, yumurtlayanda da danqus götürür quş. Sonra yatanda da şey, bala, ay çox, quş çox gerəkir. Sırf da ana, elə quş var ki, maya quş var ki, heç erkəyə imkan vermir, heç yasın yumurtasında. Bağlı yumurta bağlı olan quşlar var. Sənizdədir, ən yaxşısı sənizdədir. Məsəl üçün, sən bir cüt yaxşı quşun da, istəyirsən ki, törədəsən, yumurtladı 10 gün otursun. 10 gün oturandan sonra o yumurtanı götürsən, atırsan başqasının altına. Yox, tez etmək qoyub gətirə bilməz. Tez olmaz. Adam var ki, deyə yox, yumurtdan gözləyir. 10 gün, 6 və 7 gün gözləyir, 2 dənə olsun, sıraz gözləyir. Yox, 10 gün gözləməlisən. 10 gündən sonra o ki, ikinci partiyanı verir abi bala, o da uca əla çıxır. Hə, elə hələ yumurtanı götürürsən, deyirsən, quş sür. Elə quşlar sür, mənə quş oldu ki, sür. Qapını açsın, quşqanan çıxdı, dümdüz getdi. Getdi düz bir gün qaldı, sonra sabah üçün qayıtı gəldi. Mənim sən sür. Yumurtanın üstündən götürmüşəm, tullamışam, küsüb gedib. Cəhət olub ha. Uçub, gedib gəlmir. Düz. Maya. Ərkəy qalır, manca maya gedib. O şeylərdə elə şeylər biraz diqqət etmək lazımdır. Var, bu sən incəliklər çoxdur, indi biz elə çoxsunu danışmırıq. Quşbazarda da necə incəliklər var? Çox incəliklər var. Yəni, ağsaqqallarımız bizdən çox bilir də, yəni nə danışaq burada, yəni indi... Dursa biz cavanlara, yəni təzə başlayanlara deyirik ki, yəni quş saxlamaq olar. Ancaq birinci məktəbi oxuyun, ailəviz olsun, işviz olsun. Sonra saxlayın, yəni dənizi özünüz ala bilin də, yəni ailəvizi dolandırın. Kimsə məhtəz olmayın, hə? Həm məhtəz olmayın, quş da saxlayacaq. Həmişə var. Qapını da özürsən, izləcə natıq, mənə bir özür quşuya verəcək. Ay, sağ ol. Problem yoxdur. Natıq edəyəm mənəm ama. Anadaş, sonda bizi izləyənlərə, quşbazlara, quş saxlayanlara nə demək istəyərsən inşallah? Quş saxlayanlara nə demək istəyərəm ki, Allah ruzlarını bol eləsin. Yəni, qəşəng uçuşlar, yəni bu yay çox yaxşı olacaq, yəni Allahın izniylə yəni deyirəm. İnşallah. Ha, inşallah. Bütün, yəni bizi, sən kanalı çox izləyən var. Allah razı olsun. Çox əziyyət çəkirsən, sənin əziyyətini Allah yerdə qoymasın. Allah yəni bundan demək istəyirəm ki, Azərbaycan çempionatı, Bakı göyərçinləri qrupuna baxın, yəni orada quşbazlar, çox güclü quşbazlar var, görəcəksiniz ki, hələ çoxsu da çəkilməyib də hələ. Yəni işlə, güclə. Hə, çox yaxşı olacaq. Allah qoysun. Hə.
hamıya uğurlar arzulayıram. Yəni onsa gedirik də, ağsaqqallarımızın yanına da gedirik, dostlarımızın yanına da. Uçsunlar da, quşlarımız uçsun ki 5 nəfər yanımıza gələndə padvayit olmayalım. İnşallah. Heç olmasa ağzından bir 6 dənəsi, 7 dənəsi göydə diyaz. İnşallah yaxşı olar Allahın ki mənimlə. Biraz əziyyət çəkdi. Bütün iştirakçılara uğurlar arzulayıram. Uğurlar arzulayıram hər birinə. Fərqi yoxdur bizim qrup ya digər qruplar. Hamısı yəni öz millətimizdir, qanımız, canımız birdir. Yəni bir yumruq olmalıyıq. Yəni bir-birimizə acı söz deməməliyik. Əlbəttə. Fətrini deməməliyik. Bir olmalıyıq. Düşmənlərimiz var, bizə baxırlar. Yəni düşmənləri güldürmək olmaz. Əlbəttə ki, haqq itirməyək inşallah. Mən də hər kəsə təşəkkür edirəm. Bir də ölənlərimizə rəhmət aparaq. Yenə deyirəm, quşları qaytarın. Zəng eləyin. İnşallah ki videomuz tam qurtarmır. İnşallah quşları göstərəcəyik, quşxananı göstərəcəyik. Videonu axıra qədər izləyək. Videonu bəyənməyi unutmayaq. Dəstəyə görə biz də təşəkkür edirik. İnşallah ki belə də bütün iştirakçıların hamısına uğurlar arzulayırıq. Yəni gözəl nəticələr olar, belə də. Allah heç kim peşman eləməsin. Əlbəttə inşallah. Sağ olun. Qardaş, göstərək yuvada quşxanaları göstərək. Quşlarımıza göstərək, qatdıq ucu qaranlıq düşür. Ancaq oktyabrı təmiz istəyirəm də, ildə bir dəfə təmiz istəyirəm. Uğurlu bastıqda deyil, uğurlu şirli deyil buralar. İldə bir dəfə təmiz istəyirəm, yəni belə rejimdədir bunlar. 2014-cü ildən belədir. Yəni bu onların... 2014-cü ildən quşxana bu quşxana var. Xanələr də qəşək standart şəkildə yığılıbdır. Belə də, yəni... Yox, qəşək quşxana. Kasıbın olduğunu. Hamısı sırf qalma şərahətləri budur. İnanca dezinfeksiya edəcəm. Yəni, bu bir ayın axırı dezinfeksiya edəcəm. Yəni, yüngül də yüngül təmizləmə işi yaparacaq. Açıq yeri var, burada quşan otobüsü. Orada hələ iş isəydi, remont da yəni şey. Ümumiyyətlə, quşanın setkalı var da, qapı burada setkalıdır, burada göstərə biləsinə. Quşlar açıqlıqda, yəni burada yemələr qalır. Hələ ki, ləmələri yoxdur. Çalışdığımız qədər yəni çalışırıq ki, yəni diqqət göstərək. Yəni yaxşı olsunlar da, deyilsiz ağılsız heyvandır. Niyə görə? Allah Allah. Yəni ki, yüngül görə təmizlənəcək. Yəni işimlə əlaqədar. Yox, bir şey yaxşıdır. Yüngül təmizlənəcək. Ancaq qəşəng belə yəni ideal təmizləmək oxtiyadır. Ağa buraxanda yəni bağa yəni vaksin vurulanda o yerlər təmizlənir. Necə lazımdır. Bundan əlavə bala yuvası da var. Bala yuvasını balalar göstərək inşallah. Bunları sırf balalardır. Sırf balalardır. Bunlar mart, aprel balalardır. Yəni təzə dənə düşüblər indi mart. Yəni aprelin axırı sanlar. Bir aydan çox da yəni hekayədir. Yəni aprel. Aprel balalardır. Belə deyim, bunlar nə vaxtdan uçmağa başlayacaqlar inşallah? Bunları iyunun 10-undan. Onlarına səhər tezdən də, yəni səhər. Anca bir dəfə. Yəni necə belə nəsə tələb edəcəm lazım. Hansı qalxdı, qalxdı. İncilməyəcəm onları. İnşallah. Maşallah. Hər rəngdə quş var, qəşəng də balalar var. Maşallah. Allah bərəkət versin. İnşallah sənədə uğur arzulayırıq. Çalışırıq ki, nəsə eləyəcəm. Allah malıma bərəkət versin. Maşallah olsun. Quşxanlarına qəşəngdir. Quşxanınıza qəşəngdir. Allah sənə ömür versin ki, bunu çəkib göstərirsən. Sağ ol, qardaş. Minnətdarıq. İnşallah digər çəkilişlərdə görüşməyə bilən özü yaxşı baxın. Sağ ol, çox sağ ol.